Əgər qadında bir ilin içində 2 və daha çox düşük baş veribsə, artıq buna fəsadlı mamalıq anamnezi deyilir. Əgər fəsadlı mamalıq anamnezi varsa, bu düşüklərin deməli səbəbini törədən səbəbləri, amilləri bax bilmək lazımdır. Hansılardır? Şübhəsiz ki, birinci növbədə xromosom infeksiyası ola bilər. Anomaliyaları bu hamiləliyin birinci lap birinci ayında deməli özünü bir üzə verə bilər. Genetik deməli göstəricilər verə bilər. Müəyyən qrip virus xəstəlikləri verə bilər və hansı qarmanal deməli disfunksiyalar. Bunlar ola bilər, istərsiz qalxana bənzər vəzin disfunksiyası, istərsiz hansısa progesteron yəni ikinci fazanın çatmamazlığı, lütein fazanın çatmamazlığı verə bilər və dölün ümumiyyətlə döllənməsində səbəb əlbəttə ki, birinci növbədə kişi toxumundan da, tikişi toxumunda azospermiya faktoru olanda, yəni sperması miqdarı az olanda, miqdarında cüzi də olsa dəyişikliklər baş verəndə onlarda səbəb ola bilər iki dəfə və daha çox düşüklər. Və uşaqlı boynunun iki və daha çox düşüyü olubsa, artıq hormonlardan əlavə onun uşaqlı boynunun ümumiyyətlə formasına baxılmalıdır, ölçüsünə götürülməlidir, ultrasəs müayinəsində dəyərləndirilməlidir. Çünki bu istmika cervikal çatmamazlıq verə bilər və əgər qadında belə bir hallar artıq iki dəfə baş veribsə, bu qadının uşaqlı boynunun deməli üçüncü hamiləlikdən öncə yoxlanandan sonra uşaqlı boynunun uzunluğuna dəfələrə baxılmalıdır, izlənilməlidir. Lazım olarsa ora deməli tikişlər, yəni uşaqlı boynunun skleraj aparılmalıdır.